Əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı həkim dietoloq Şəhriyə Əhmədova cavablandırır. Gündə neçə dəfə qidalanmağı məsləhət görürsünüz? Adətən məndən bu sualı verəndə mən buna ümumi cavab vermirəm. Çünki mən bu sualda, bu məqamda patientə individual yanaşıram. Bu halda patientin hansı sahədə işləməsi çox vacibdir. Patientin günlük dinamikası çox vacibdir. Onun itirdiyi, belə deyək də, xərclədiyi enerjiyə görə aldığı enerji, aldığı qidaların balanslaşdırılması çox vacibdir. Əgər bizim bir qədər əvvəl deyirdik ki, 6 dəfə qidalamaq, 3 ana yemək, 3 ara öğünlər olmalıdır, çox faydalıdır. Bugün bunu elmi araşdırmalar yeni elmi araşdırmalar təkzib edir. Yəni, bunun yanlış olduğu isbatlanıb. Ona görə də adətən 3 ya 2 dəfə qidalanmanı tövsiyə edirəm. Yenə də burada nəzərə almalıyıq. Əgər süd verən bir anaya diyet rejimi tətbiq ediriksə, burada təbii ki, 4 dəfə qidalanmalı rejimi təyin edirik. Əgər belə deyək, iş qrafiki gərgin olursa, gün ərzində 2 dəfə qidalana bilirsə insan, bu halda onun gündəlik almalı olduğu normanı mən 2 dəfəyə balanslaşdırıram. Ona görə də insanın həyat tərzindən çox asılıdır neçə dəfə qidalanmalı olduğu.